Hoş gördük sizleri. Artık biz üçüncü hissedeyik. Rəqsanədən canımızı bir tərə qutardıq. Və indi... Heç bilmirəm nə eləmək lazımdır. Aa, rəhmətli. Dəftəri ver oxuyun. We have made a terrible mistake. The portal opened. How is this? 6 dənə açar tapıb. Deyir, biz portalı açdıq. Ancaq zizibinin hamısı töküldü oradan. Və bizimkiləri qırıb yemişdilər. Belə. Aha. İstəməyə qədəsə çıxmayacaq bura. Belə. Yox, heç nə yoxdur. Ah! 4 dənə klaviatura. 2 dənə ekran. Ohohoho. Yaxşı, GTA 5 oynamaq olar. What? Nani? Emergency power activated. Rəqsanədən canımızı bir təhər qutarmışdıq, indi başqası çıxdı. Oh! Buraya var. Gəlir. Baxmaq lazımdır hər tərəfə. Gülüş. Gülüş gördüm mən. Ooo. Eyvəl, hər şey yaxşıdır. Hər şey yaxşıdır, sakit olun. Mən yanımızdayım, qorxmayın. Ah, keycard. Yes. Yəni, tapmaq lazımdır. Keycardı verin mənə. Baxmağın səsini işləyir. Heç nə yox. Bilaa, gəl, yaxınlaşır. Götümüzü alıb tərə çevirək görməsin bizi. Mister? Mister? Sakit olun. What? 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 Qafını yedi. Fuck. Zibil kulakına oxşuyur. Açıq deyil. Harada deyə bu? Fuck. Yoxdum. Böyle şey yoxdum. İmkan ver. Cabinet key. Bizə lazım olan açar, açar bir də kart. Gəlsin, sakit ətraf. Getdik. Fuck. Fuck.
Oh, korktum. Geç ne yapıyor lan? Gelsin hardisa buralardır. Böyle şey önleme bırak. Torki girebiliyor. Burada. Sen biliyorsun. Buna da baktık. Burada bir yapısı var. Mr. Necromorph. Gel ötesi, gel ötesi, gel ötesi, gel ötesi, gel getirdi deyorsun. Senin stoy kava. Aha, hapiske. Ağzımın nesine yoktu burada. Cayanın yanında kart var. Altısını ölçünü taktık. Aha. Eyvah, yaxşı alamətdi bu. Neydi? Burada da bir şey yoktu. İnşallah gelmir.
Hardasan? Oo, saçtı. Sakit ol. Geldi. Mr. 8 ayaklı. Ama wow. Kusur elim. Ama bence bu o kadar da korkulu değil çünkü birinci kız birden çıxırdı adamın qabağına. Siz de düşüncelerinizi komentdə yazın. Sizin için hansı korkuludur? O Raksana ne yoksa Mr. Necromorty neydi o? Okay, əla. Əla, bir tanesi qaldı. Yaxınlaşır, yəni, yaxınlaşır, yaxınlaşır. Oooo. Elə bir kimsə var tuvalətdə. Aha. Qızla olan eyni vaxtı girə bilər, hə, tuvalətə. Bir kabinetə. Yaxşı alam etdi. Əla, 6-sını da tapdıq. Belə, indi aşağıya düşməliyik. Dost ola bilərik. Dost ola bilərik. Eşqidir mehrabı uca göylərin. Eşqsiz ey dünya, nədi dəyərin? Götünə baxan. Əyin və çoması bir paltar giyin, geçə şişsin. Belə dostlar, növbəti sizlə görüşərik, fikirlərinizi yazın kommentdən, bilmirəm burada qabağıma nə çıxacaq. Bəyənsəniz videonu like edin, kanala abunə olmayanlar isə kanala abunə olsun. Sağ olun, görüşərik.